Hürmetli vətəndaşım, bugünkü leksiyamızı başlayımız. Leksiyanı başlaştım burun. Vətəndaşlarımdan hözür sorayım mən. Mən bəzi də 10 minutluq bir qıtım sözcüsü buladığan leksiyanı 4-5 kə parçalab sözləşki məcbur buldum. Səbəbi, mən 10 minutluq leksiyanı YouTube-qa mağdırış üçün mənə 4-5 saat, hətta 6 saat vaxt getdi. Kompüter texnikam yuqarı bu mağallıq üçün mağdıramadım tüzük. Şuna 2 minut, 3 minutdan söz isəm, bu vaxtına tüz mağı dikən, digən asasda bir notuqnu, bir leksiyəni bir neçəki parçalab mağdurğan idim. Əndi yəni, bugündən başlayıb sınav baxımız, vətəndaşlarla birlikdə bugünkü leksiyamızı başlayım. Amerika Qoşmuştatır Dövlət Məhkəməsi, Seyyimin xanımının təyibəndə sayılamda qəlbə qalıb, Prezident bulup saylanğallığını təbriklidir. Mavzulu xəbər, 1-ci ayının 16-cü günü Amerika Avazının Xitay tili proqramması da ilan qılın. Amerika Dövlət Məhkəməsi Tayvəndə ötküzülgən Prezident saylımının nəticisi doğrusu da bayanat ilan qılıb, Səyyimin xanımının saylanda qəlbigi irişib, Tayvəndə Prezident bulup saylanğallığını Təbriklidir. Bayanatı mündaq görüstüldü. Doktor Seyyimin xanımının prezident saylımıda qəlbi qılğallığını təbrikləyimiz. Tayvan xalqının yana bir qətim demokratik tüzümdə qat'ilik bilən faaliyyət qılğallığını təbrikləyimiz. Bu demokratik tüzüm Tayvanda yana bir qətim tinç yol bilən Haqaq tapşuruş ne bəşidin küçədi. Biz Tayvan xalqı bilən birlikdə Tayvan bilən cüngü oturusu moqəm və tinç bolğan uzun müddətlik mənbəttin ortaq bəhrmən bulalaymız. Seyyimin xanım qəlbi notq sözləgəndə mundaq görsətdi. Islahatının ceryani müşəqqətlik buludu. Lekin hər qanda qiyinçilik Tayvan xalqını əzəldən qolat alıqan əməz. Mən burun saylıq uçulanın köz yeşini külkigi aylandırımız digən idim. Bugün bu pəyt Tayvan xalqını alqışlaydıqan pəytdür. Ətə quyaş deniz üstüki kütürülgəndən başlap, Demokratiya Tərəqiyyat Partisi Bu dövlətnin, yəni Tayvan dövlətinin məsuliyyətini vəddiyə alıdı. Şunda qılıb, Demokratiya Tərəqiyyat Partisinin rəisi, Prezident Namzat Seyyimin xanım, bu qatım Tayvanda ötküzülgən prezident saylımı da qəlbi qıldı. Əndilikdiki növbət Cüngü Kompartiyası bunun qandaq muamili qılıdı, onu tübəndi görümüz. Onun dünbürün şündaq söz deyilik ki, 2013-cü ilin 10-cu ayda növbətdiki Cüngünün rəisi Xi Jinping əpəndi İndonoziyanın Balida o arılıda Tayvanı birlik kəltürümüz, əndi uzun müddət taşıb etişki bolmaydı digən idi. Həqiqdən Tayvan məsələsini Cüngü hükümeti həl qıladığa vaxt gəldi. Tayvan məsələsi Cüngü hükümeti qandaq həl qıladı? Oruş bilənmə? Bu mümkün eməz. Oruşqan halətimi Cüngü hükümeti Tayvan məsələsini həl qılanmaydı. Şunu Tayvan məsələsini həl qılışının yolu pəqətlə teynç yolu bilən həl qılışdır. 11-ci ayın ötkənci ilə 11-ci ayının 7-ci günü rəis Xi Jinping Singapurda növbətki Tayvanın prezidenti Saylamdan burunqı Tayvanın prezidenti Ma Ying-ju bilən görüşdü. Bu görüşüş bu qatımqı Tayvandakı saylamğa əl rayını təyyarlaş. Yəni, Seyyimin xanımının prezident bulub saylanışının aldını eliş üçün qılınğan işidir. Bugün bu məqlub boldu. Şundaqlı Qomindan partisinin namzatı prezident bulub görüşülgən namzat Jolilinumu Burundun burun, yakın Mayıncudun burun, Reis Xi Jinping Beijing'de kubul kılganıdı. Bula akmadı Reis Xi Jinping efendi. Siz yüzünüz eytkan erkeklik doğrusudur ki, cepinizde çın duruşunuz görek. Mesela Rusya'da bir erkek çıkmadı. Şunu Rusya parçalınıp gitti. Demek siz Bali'da, Hindonoziya'nın aralıda
Tayvan'ı birlik keltirişten vakti yetti, kendine tartışkı bombay dediniz. Erkekten gibi buldum. Yakında bizlik simizde sözüldük, Amerika Hoşmiştatır hükümeti, Tayvan'da sayılangan yeni hükümet bilen Cüngü Kompartisi'nin sohbetki kilişige idekçilik kıldı. Biz tarih Irak karaymız ki 1945-8 ayda Gomindan Partisi Xtay'nın, Kompartisi Xtay'nın Çınçin'de sohbet ötküzgen idi. Bu sohbet buzulup Cüngü işki uğraşkı kirip ketken idi. 3 yıllık işki uğraştı Gomindan Partisi yenilip Tayvan'ı yenip geldi. Kompartiya yeni bilip Cüngü'de hakimiyet kurdu. Şu gündün başlayıp Tayvan'ı alakadar zadı siyasi sohbet bozuldu Tayvan bilen, Tayvan'ı münasebetlik siyasi sohbet bozuldu Kompartiya bilen Gomindan'ın sohbeti bulup geldi. Emliyette minen koşum seksen nazirimde Gomindan'ı Gongchandan ya Kompartiya'nın hiç kandak partisi yok. Hem farkı yok. Her işkilisi Xtay'nın siyasi partileridir. Gomindan ile Uygurla uğraş kalıp köygen belki uğraştı Gomindan Partisi'nin yenigen idi. Bu doğru sözlememiz bugün şuna Reis Xi Jinping en erkeklik kıldığı vakit geldi. Demek siz hem de bu kıtım Tayvan'daki Demokratiya Terakkiyat Partisi ile sohbet kurduğun buldunuz. Kendi sizden erkeklikinizi görüp bakaydı. Bu erkeklik kural işiltişemez, uğraş kılışemez. Fakat Tayvan meselesi tinç yolu ile hal kılmen dediniz. Manamoşu'nun da çeng duran Reis Xi Jinping efendi.